Ağdaşda qonşusunun evindən oğurluq edən şəxs saxlanılıb. Hadisə şəhər ərazisində yerləşən evlərin birində baş verib. Zərər çəkən şikayət ərizəsi ilə polis şöbəsinə müraciət edərək yaşadığı evdən özünün olmadığı müddətdə dəmir boruların, müxtəlif məişət əşyalarının naməlum şəxslər tərəfindən oğurlandığını və ona 1500 manata yaxın maddi ziyan dəydiyini bildirib. Məlumat daxil olan kimi polis əməkdaşları tərəfindən hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Keçilmiş əməliyyat istintaq tədbirləri nəticəsində oğurluğu edən zərər çəkmişin qonşusu Rahim Musayev və xarici ölkə vətəndaşı Kamran Mamedov şübhəli şəxs qismində saxlanılıb. Araşdırma zamanı onların qabaqcadan əlbir olaraq hadisəni planlaşdırdıqları və oğurladıqları əşyaları müxtəlif şəxslərə dəyərindən ucuz qiymətə sataraq əldə etdikləri pulu öz aralarında bölüşdükləri məlum olub. Tanışım Kamranla bərabər oturduq, danışdıq ki, bu evə oğurluğa girək. Axşam vaxtı zabordan tullanaraq evin zirzəmisinə girdik. Oradan 3 ədəd boru, durba və yuxarı qalxdıq, 1 ədəd də paltar uyan götürdük. Və dəmirləri başqa adama, durbaları, paltar uyanı da başqa adama satdıq axşam. Faktla bağlı Ağdaş rayon polis şöbəsində cinayət işi başlanılıb, onların digər qanuna zidd əməllərdə iştirakının olub-olmaması araşdırılır. Rəşid Rəsul, Asiman Səlimov, Səs TV, Ağdaş.